Dekabrın 26-sında Fransanın Azərbaycandakı səfiri An Boayan Xarici İşlər Nazirliyinə çağırılıb. Bu barədə Unikala Xarici İşlər Nazirliyinə məlumat verilib. Qeyd edilib ki, Fransa səfirliyinin iki əməkdaşının diplomatik statuslarına uyğun olmayan və diplomatik əlaqələr haqqında 1961-ci il Viyana Konvensiyası ilə ziddiyyət təşkil edən fəaliyyətinə görə Azərbaycan hökuməti tərəfindən persona non grata, yəni arzuolunmaz şəxs elan olunduğu Fransa səfirinin diqqətinə çatdırılıb. Həmin şəxslərin 48 saat ərzində Azərbaycan ərazisini tərk etməsi tələb edilib və Xinin müvafiq notası Fransa səfirinə təqdim edilib.